Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Azerbaycan'a hərbisi gönderilmesiyle bağlı parlamente təqdim etdiyi qanun layihəsi ölkə qanunvericiliyində nəzərdə tutulan daxili prosedur məsələsidir. Biqaz reporta istinadən xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin'in mətbuat katibi Dmitri Peskov deyib. Qeyd edib ki, Türkiyə Azərbaycana hərbi qüvvə göndərəcək. Ölkənin Prezident Administrasiyası bununla bağlı qanun layihəsi hazırlayıb. Layihə Türkiyə Böyük Millət Məclisinə təqdim edilib. Layihəyə əsasən Türkiyə hərbiçiləri bir il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzində fəaliyyət göstərəcəklər.